Üçüncü, Book Trailer Festivali. Kitabı tanıdın, kitabla tanın. Əgər Allah sizə yardım edərsə, heç kim sizə qalib gələ bilməz. Yox, əgər sizi zəlil edərsə, ondan sonra kim sizə köməkliyə edər? Bir dəqiqə, əziz dostlar, gəlin gözəl axşamda ilk badələrimizi proletariatın dahi rəhbəri əzizimiz Stalin yoldaşının sağlığına qaldıraq. Rəhbərimiz Yosif Vissarionovich Stalinə uzun ömür, can sağlığı arzulayaq. Əziz dostlar, mən tamadadan min dəfə üzr istəyirəm. Dediyimiz sağlıqlar yanaşı, bir sağlıq da ürəyimdə qalıb, mən onu mütləq deməliyəm. Bu sağlıq Stalin yoldaşın yaxın dostu, onun tələbəsi, Azərbaycan bolşeviklərinin dahi rəhbəri Müzəffər Bağırovun əlinə qədərdir. Gəlin, Müzəffər Bağırova uzun ömür, can sağlığı arzulayaq. Yaşasın əzizimiz Müzəffər Bağırov.